الشمال إبراهيم إسماعيل. Boyu 1 metre 70 santimetre, 66 kilogram çekme derecesinde. Khan Fight Club'u meşkisi Kerberov Kamran. Neticeleri Respublika turnuvalarının galibi. Pro rekord debüt İbrahim İsmailov. Rekibi yaş 24, boyu 1 metre 80 santimetre, çekisi 66 kilogram çeki derecesinde. Abasov Top Team Golu'nun üzvü, meşkisi Ruslan Mehmet Esenov. Neticeleri turnirlerin galibi, Respublika mükafatçısı, pro rekord 1 galibe 1 eşeçe 0 mağlubiyet Fariz İsmailov. Thank you.
İkinci raundun bir dəqiqə 36 saniyəsində referi Orxan Məmmədovun qərarı ilə Qırmızı küç Fariz İsmailov qələbə qazandı. Hər iki maçımızı təbrik edirəm.